Bu hafta Star Life'da. Arif Babayev'in görüşüne gelmişik Müəllimlər Günü. Kərim Xəçiyeva yolunun davamçıları. Xanəndəli elə bir Hasan şey deyir ki, elə o saat deyəsən sən xanəndəsən. Heç kimin məsləhətinə motiv durmuram. Yəki xanadır. İnsanlar necə olmayan şey danışa bilər? Biz yaxşını pisdən ayıra bilirik. Kim oturur bunları uydurur? Saçım da var, başım da var. Əkizlərin qarajda Bentley'si var, amma sürmürlər. Heç ağlımdan belə keçməyir. Deyirlər ki, bu qız kordur. Kövrəltdi mənə. Olanı demək lazım, nə qədər işləcəyik? Baxın.